Azərbaycan hökuməti Çində koronavirusun aşkarlandığı şəhərdən azərbaycanlıların təxliyəsi üçün danışıqlar apardığını deyir. Rəsmilər dünyanı vəlvələyə salan bu virusun hələ ki Azərbaycanda qeydə alınmadığını bildirirlər. Prezident İlham Əliyevin tapşırığı ilə Nazirlər Kabineti məhz bu virusla bağlı yanvarın 28-də müşavirə keçirib, önləyici tədbirlərlə bağlı qərarlar qəbul edilib. Görülən tədbirlərdən eləcə də Wuhandakı durumu azərbaycanlı tələbənin dilindən çatdıran reportajı təqdim edirik. Çinin koronavirus səbəbindən karantində olan Wuhan şəhərində 7 Azərbaycan vətəndaşı var. Onlardan 4-ü tələbədir. Azərbaycan vətəndaşlarının virusa yoluxması haqda məlumat yoxdur. Bu haqda Azadlıq Radiosuna Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Leyla Abdullayeva məlumat verib. Hazırda Wuhanda olan azərbaycanlı tələbə Səməd Azadi Amerikanın səsinə deyib ki, hazırda tələbələr şəhəri tərk edə bilmirlər. Wuhan şəhəri giriş və çıxışlara bağlanılıb. Hətta mən orada azərbaycanlılarla, bizim vətəndaşla, həm vətəndaşlarımızla əlaqə saxlamışam. Bəziləri çıxıb, bəziləri də hələ də o şəhərdədir. Leyla Abdullayeva isə bildirir ki, Çin hökuməti ilə danışıqlar aparılır. Vətəndaşlarımızın vəziyyəti ilə bağlı həmin vətəndaşlarla səfirliyimiz arasında davamlı şəkildə əlaqələr var. O ki, qaldı karantin olan şəhərlərdə, Wuhan şəhərində olan vətəndaşlarımıza yenə də onların məsələsi ilə, onların vəziyyəti ilə, tələblərinin, ehtiyacların təmin olması ilə bağlı səfirliyimiz məsələni nəzarətdə saxlayır. Həmin ərazidən çıxma məsələsinə gəldikdə isə, təxliyəsi məsələsinə gəldikdə isə bu məsələ hazırda Çindəki ölkəmizin səfirliyi ilə Çin hökuməti arasında müzakirə olunur. Səhiyyə naziri Oktay Şirəliyev koronavirusun qarşısını almaq üçün bir sıra qərarlar da verib. Nazirliyin açıqlamasında deyilir ki, ölkənin bütün sərhəd keçid məntəqələrində ölkəyə gələn hər kəsə infeksiya ilə bağlı məlumat veriləcək. Onlar termal kameradan keçəcək. İnfeksiyaya şübhəli olan şəxslər sərhəd keçid məntəqələrinin karantin otaqlarında izolyasiya ediləcəklər. Bundan başqa kəskin respirator virus infeksiyasında şübhəli şəxslərin, xüsusən uşaqların və yaşlı əhalinin müalicəsi üçün xüsusi palatalar ayrılıb.